Elə dünən rast gəldi mənə. Deməli, Fransa Müdafiə Naziri var bir, Sebastian Lecarnu. Onun bir müsahibəsi vardı və həmin müsahibədə konkret olaraq Ermənistanla əlaqələr, hərbi əlaqələrlə bağlı bir mövqe bildiribdi. Deyir ki, son dövrlərdə xüsusilə belə görünür ki, o müsahibəsində ifadə edir ki, Ermənistan Müdafiə Naziri ilə mütəmadi olaraq görüşürlər, getgəlləri var və xüsusilə də indi təbii ki, buradakı o qondarma qurum ləğv olunu getdi. Bunlar Ermənistanın ümumiyyətcə ərazi bütövlüyü ilə bağlı gələcəkdəki müdafiə məsələlərlə bağlı Ermənistanla təhlükəsiz məsələləri müzakirə edirlər. Bəli, açıqlamasında vurğuluyor ki, Fransa prezidenti Emmanuel Macron da prosesləri çox diqqətlə izləyir. Çox diqqətli izləyir. O izləyir ifadəsini, o sualdan sonra verir ki, deyir, əgər ehtiyac olarsa, Fransa hərbi müdaxilə edə bilərmi? Azərbaycanla Ermənistan sərhədində baş verən hadisələrə hərbi müdaxilə edə bilərmi? Deyir ki, bu məsələ François Macronun deməli, diqqətindədir, Emmanuel Macronun diqqətindədir və o prosesləri izləyir. Yəni, istisna eləmirlər əslində qalanda. Amma istisna eləmirlərsə belə, biz nəzərə almalıyıq ki, bu bölgədə onlar onun fərqindədirlər ki, Azərbaycan tək deyil. Burada elə NATO-nun əsas aparıcı güclərindən biri olan, əsas aparıcı gücü olan bizim qardaş Türkiyədə regiondadır və o elə bil ki, onları tormuzlayıcı bir amildir ki, Azərbaycanla və Türkiyə ilə bu məsələlərdə regionda bütün proseslər uzlaşdırılmalıdır. Və təbii ki, Fransanın çox istəyi ondan ibarətdir ki, elə bu son dövrlərdəki çabalarından da görsənir ki, burada Rusiyanın yerini tutmaq istəyir. Sir deyil ki, Rusiya illər boyu bu qondarma dövlətini yaradan da, olan mövcudluğuna da imkan verən də Rusiya olubdur, bizim şimal qonşumuz olubdur və indi Rusiyanın mövqeləri zəifləməsi fonunda Fransa onun yerini tutmaq istəyir, deyək, digər qərb dövlətləri var ki, onun yerini tutmaq istəyirlər və bu da, mən hər zaman demişəm ki, bu fransızların erməni sevgisindən irəli gələn məsələ deyil əslində. Ermənilərdən istifadə etmək, ermənilərdən istifadə etməklə öz maraqlarını burada hərbi, siyasi, iqtisadi maraqlarını təmin etmək məqsədi güdür Fransanın da yürütdüyü siyasət, bölgədə yürütdüyü siyasət və biz bunu da fərqində olmalıyıq. Təbii ki, bu ermənilər hər zaman alət olmağa, vasitə olmağa öyrəşibdilər. Bir ağalarına xəyanət edib digərlərini üst tutmağa alışqandılar. Vaxtı ilə Osmanlıya etdikləri xəyanəti bugün Rusiyaya edirlər və onun cəzasını çəkirlər. Bu da sir deyir. Eyni zamanda fransızlar da onun fərqində olmalıdırlar ki, səhər üçün fransızları da xəyanət edə bilər. Amma bu xəstə toplum nəhayət ki, başa düşməlidir ki, bu bölgədə normal yaşamaq istəyirsə, sülh içində yaşamaq istəyirsə, qonşularla normal münasibətdə olmaq istəyirsə, ilk növbədə Azərbaycanlı və Türkiyə ilə münasibətlərini normallaşdırmalıdır. Və mən keçən dəfə də elə səhv eləməmişsə sizin efirdən dedim, 44 günlük müharibədən sonra Ermənistanın birinci prezidenti vardı, Ter Petrosyan. Ter Petrosyan bir müsahibəsi oldu və o dedi ki, Ermənistan, ermənilər olaraq biz gələcəkdə faciələr yaşamaq istəmiriksə, dənizdən dənizə Ermənistan xulyasından əl çəkməliyik, Azərbaycana və Türkiyəyə ərazi iddialarından əl çəkməliyik. Nəhayət ki, Qarabağın Azərbaycan ərazisi olduğunu qəbul etməliyik ki, bu bölgədə normal yaşaya bilək, çökmüş iqtisadiyyatımızı qaldıra bilək. Bunu əgər etməyəcəklərsə, erməniləri gələcəkdə daha böyük faciələr gözləyir və mən mütəmadi olaraq bu məsələnin üzərinə gəlinməsini tərəfdarıyam ki, biz təkcə Qarabağı, bəli, Qarabağı biz tam olaraq nəzarətimizə götürdük. Şükürlər olsun ki, bu böyük bir qələbədir. Amma eyni zamanda bizim böyük hədəflərimiz də var. O hədəflərdən biri də ondan ibarətdir ki, biz tarixi torpaqlarımıza da iddialıq və tarixi torpaqlarımıza ilkin olaraq bizim soydaşlarımızın qayıdıb orada məskunlaşması məsələsi mütəmadi olaraq aparılan danışıqların əsas predmeti olmalıdır. Yeri gəlmişkən Arzuxan bəy, prezidentin köməkçisi Hikmət Hacıyev bu məsələyə də toxundu və dedi ki, dünya ikili standartlarla çıxış eləyir və hazırda bilirik ki, Qarabağdakı ermənilərlə bağlı böyük bir səs-küy yaradılıb, onlara dəstək verilməsi istiqamətində işlər görülür, amma illər ərzində Azərbaycan öz məcburi köçkünlərinə yalnız özü baxıb. Yəni, 10 milyarddan artıq vəsait xərclənibdir. Bizim 1993-cüdən 2000-ci ilə qədər bu rəqəm də səsləndirildi ki, bizim həmin dövrdə qaçqın məcburi köçkün olmuş soydaşlarımızın bütövlükdə yaşam tərzini yaxşılaşdırmaq üçün olan sosial təminatlarını yerinə yetirmək üçün Azərbaycan dövlət büdcəsindən və digər mənbələrdən 10 milyard manatdan artıq vəsait xərclənibdir və bunun biz onun fərqində olmalı ki, bir manatı da kənardan gəlir. Amma bu günləri Amerika Dövlət Departamenti 11,5 milyon
dollar vəsait ayırdı dərhal buradan gedən ermənilər üçün. Avropa İttifaqı 5 milyon avro vəsait ayırıbdır və bunun davamı gələcək yəqin ki. Bilirsiniz, bugündən Paşinyan da hükumətin iclasında dedi ki, bugündən başlayaraq, ayın 1-dən başlayaraq, ora getmiş ermənilərin sosial vəziyyətlərinin yaxşılaşdırılması üçün müəyyən bir məbləğ pul vəsait ayrılıbdır. 6 ay müddətində bu yeni proqram işlənib hazırlanacaq və bu öz ciblərindən eləmir əslində bu pul. Bu pul kənardan gəlir, bu pul həmin o demokratik özünü dırnaq arası elan etmiş qərb güc dövlətlərindən ermənilərə verilən yardımlardır. Və amma biz başımızı dik tuturuq ki, biz özümüz, öz gücümüz hesabını, daxili imkanlarımız hesabını bu verədik. Bu günləri ermənilər dilənməyə yenidən başlayıbdılar. Yenə də üst tuturlar ki, onlara yardımlar olunsun və mənzərə budur.